Hamınızı xoş gördük dostlar. The Curse of Blackwater adlı bir oyun oynuyoruz. Baş kahramanımız parapsixoloqdur, həm də dedektivdir. Paranormal hadisələri araşdırır. Oşun belə gizli-gizli işlərlə məşğuldur. İndi ağlına nəsə düşüb ürəklənib gəlib buranı araşdırmağa. Blackwater isə atılmış xəstəxananın adıdır, tərk olunmuş xəstəxanadır. Belə, devam edək. Oyun çox atmosferli oyundur. Amma indiyə qədər oynamamışam. Sizlərlə birlikdə mən də baxıram oyuna. Ürəyi zəif olanlara baxmağa məsləhət görmürəm. Elə, Outlast 2 kimi yəqin burada da silah olmayacaq əlimizdə. Fuck. Fuck you. Uy, bülət. Psixologiyam pozuldu. Hələ bu arasıdır, indi başlamışam oyuna. Aha, irəliyək qabağa. Nə var az? Ay, bura. Yaxşı, yaxşı, sustum, sustum. Ha, işığı belə söndürmək də olar, yəqin. Güya ondan gizlənmək üçün lazım ola bilər bizə ya da enerji qənaət üçün, amma inanmıram. Söndürək oyun ərzində, çünki qaranlıqda qalmaq istəmirəm. Oy da. Daha qaranlıqlaşır. Mən qaranlıqdan qorxuram. Nə oldu, çatmadı xəstəxanaya. Uy, bula. Səslər də elədi ki, elə bil hər şey sənin yanında baş verdi. Bulat. Aeroport yolu. Karanlıkta. Çatmadık bu kaskanı ya. Ya sus da lan. Öyle bildim kimse dayandı bu arada. Dilim dolaşır. Ay, sənin stoika var, sənin duruşu var. Rəqsanəm biri, rəqsanə. Ay, pavada oxuyarsız. Uy, bula. Öldüm hemen. She is here. 4 burada deməkdir. 4 burada. Arxaya çönmək qorxuram. Deyirəm ki, şkafın içindən falan çıxacaq.
Ay bla, ne pis geldi bayağı. Her yere bakmak lazımdı. Resmi belirledi hemen. Zehrim var. Ha, fikir verin artık. Işık da zayıflayır. Ben de karanlıktan korkuyorum. Zehrim var. Kapının açılmağını alayım. Qarı yedək belə. Arxaya baxma, arxaya baxma, arxaya baxma. Deyirəm arxaya baxma, çönürəm yenə baxma. Oyunun atmosferi o qədər dəyişikdir ki. Belə qaranlıq olur. Batareka dəyişmək istəyirəm. Fuck, fuck. Daxana. Ay. Ne zibildi düşmüş anlarım. Kardeş sen lazım mıydı gelmişsen buraya? Oturmuştun evinde de çünkü. Niye biçerdin? Kapıları açık saklayıram ki bilim hansı. Otağa girmişim. Ay bla, o Ay bla. Ay da divara yapıştım. Ne tak tullandımsa. Fucking bitch. Özü... Xəstələnmişəm. Bütün gecəni qızdırmışam. Verin. Bu zibilin olduğu her yerde bir tane problem çıxıramışam. Çünkü adam rahatladır. Bula. Fuck. Göt kızı göt. Döt diyeceğim. Zəhrim var, canım azar. Ben de o tarafa gitmeli ya. Öldürürsem ben de gitmerim o tarafa. Ay bile gel yakınlaşır. Sen de yakınlaşır. Yakınlaşır kaç. Hara girin ben. Bled. Bled oradadır. Raksana oradadır Raksana. Raksana orada direksana.
bilmirəm başı nəyə etmək lazımdır bu oyunda. Blə, gəl. Ay, mən hara gedin? Düşü arxama. Söz, daha da sürətlə gəlir. Ondan aralanmalıyım. Bula. Ay, mahara gidiyor. Seni soğutuva bilet. Batareka da kurtarır. Bula, mən infarkt keçirəcəm ya. Dədim, manyak köpəyim qızı. Əlçəy məndən. Əlçəy məndən. Okey, çə. Fakin nə bilim mən. Aha, belə getməliyəm. Xarib, nə olar? Əl çəkməndən qoy oyunu oynayım. Bula. Oh! Işıqdan qorxdum, elirdim. Cəhri var. Gələcəyib saat. Açar yoxdur. Ay, bula! Ay, bula, çıxamayacağım burada. Bula! Bağrı gecim! Bağrı gecim! Ay, bula! Nerek senden o? Died. Dostlar, ağlamaqdan gözlərim bitər oldu. Ha, bu nə idi o? Bu nə idi? Nağaracaq ha. Düşünürəm bitirək. Özümə gəlsəm bəlkə növbəti seriyanı çəkərəm. Oyun həqiqətən maraqlıdır. Amma adamın psixologiyasını alt-üst edir. Uff, nəysə, sağ olun dostlar. Növbəti videolarda görüşərik.